işini ifadə etsək. Cərimə zərbəsini isə Əmir Ağayev yerinə yetirəcək. Sumqayıtın 10 nömrəsi irəlidə standart vəziyyət, təhlükəli ola bilər. Ötürmə cərimə meydançasına doğru, burada qayda pozuntusu var və penaltı deyir Əliyar Ağayev. Qarşılaşmanın əvvəlində Əliyar Ağayev Mamadu Kanıya sarı vərəqədə göstərdiyi topsuz mövqədə. Burada indi yan xəttə hakiminə baxır Akif Əmirəliyə. Əliyar Ağayev penalti nöqtəsini göstərir. Təkrarı səbirsizliklə gözləyir. Burada uzaqda, uzaq küncdə top açılan futbolçunun oyundan kənar vəziyyətdə olduğunu görürük. Top havada ikən, amma iri planda qayda pozuntusunun olduğu epizodu aydınlaşdırmağa çalışacağıq. Buraxışdan görünmədi, açığı Əmir Ağayev. Yerdə qalan futbolçu var idi, amma hərəkətin tamamında biz onu gördük. Penaltini isə Mehdi Şərifi səhv etmirəmsə yerinə yetirəcək. İndi Əliyar Ağayevin işarəsini gözləyirik. Sumqayıt debütdə hesab aça bilər, işarə gəldi. Mehdi Şərifi və 1-0 Sumqayıt Kapital Bank Arenada hesab açır. Mövsümdə 4-cü qolunu vurur. Sivan Manroz və İsmail İbrahimliyə qol payında çatdı, amma hələ də Lorenzo Frutosdan geri qalır. Sumqayıtın forvardı. Əla keçdi rəqibindən, ötürməsi Rəhman Acıyev. Rəhman Acıyev yerdə, Manroz. Manroz və penalti. Neftçi penalti imkanı qazanır. Sarı vərəqə. Əslində ehtiyac yoxdur. Təkrara baxırıq. Elvin Bədəlov burada. Tutmuşdu Siv Manrozu. Siv Manroz ondan keçmişdi, topu keçirmişdi. Baxaq bir daha. Və Əliyar Ağayev epizoda çox yaxın idi. Tərəddüdsüz penalti nöqtəsini göstərir. Emin Mahmudov neftçinin niyyətində penaltini yerinə yetirən futbolçudur. Mehdi Cənnətov Emin Mahmudova qarşı. Oyunun 28-ci dəqiqəsi. Əliyar Ağayevin işarəsi gəldi. Emin Mahmudov və qol! Neftçi hesabı bərabərləşdirir. 28-ci dəqiqədə oyunda yenidən hesab bərabərləşir. Qarşılıqlı penalti qolları ilə oyuna yenidən mərkəzdən başlayacaq. Penaltinin təkrarına baxaq. Dərhal yerinə yetirdilər üçüncü zərbəsini. Rəhman Acıyev. Ötürməsi cərimə meydançasına və Neftçi ikinci qolu vurur. Baqali də bu. Neftçini hesabda önə çıxarır. Artıq ilk hissədə vurulan 3 qol var əziz tamaşaçılar. Qolun təkrarına bir daha baxaq. Dərhal yerinə yetirdilər cərimə zərbəsini. Burada oyundan kənar vəziyyət də yoxdur. Onu da söyləyir ötürmə anında. Şəhriyar Əliyev pozurdu ofsaydı. Rəhman Acıyevin ötürməsindən sonra Baqali də bu. Çox yaxın məsafədən belə zərbələrə reaksiya göstərmək. Hər qapçının işi deyil. Mustafayevdən çox kobud səhv. Neftçinin bir anda əks hücumu başlayır. Baqali Dabo ilə addımlarla irəlilədi rəqibin üzərinə doğru. Baqali Dabo və qayda pozuntusu. Penalti deyir Əliyar Ağayev. Daha bir penalti əziz tamaşaçılar. Sumqayıt Neftçi görüşündə və xətti göstərdi. Qayda pozan kim idi bəs? Bir dəfə deyəsən Şəhriyar Əliyev. Təkrara bir daha baxırıq. Şübhəsiz. Əgər qayda pozuntusu varsa xəttin üzərindədir. Hətta bir qədər də içəridə. Və burada Baqali də boya qarşı Şəhriyar Əliyevin. Penaltini yerinə yetirmək olar. Emin Mahmudov. Emin Mahmudov və 3-1. Neftçi Sumqayıtda artıq qalan dəqiqələri daha rahat oynaya bilər. Dublu. Təkrara bir daha baxaq. Bu dəfə fərqli cinah vurur. Düz 9-luğa göndərmək istədi topu. Mehdi Cənnətov eyni nöqtəyə vuracaq ümidi ilə həmin nöqtəyə hərəkətlənmişdi, amma bu dəfə fərqli cinahı seçdi Emin Mahmudov və dəqiq zərbə ilə hesabı artıq 3-1 edir. Uğar Mustafayev, top meydandan çıxmıyır, Namiq Ələskərov. Ötürməsi Manroza doğru, Manroz. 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 Baqali də bu və 4-1 bitdi artıq. Sumqayıtın o ümidlərinin də üstündən xətt çəkir Baqali Dabo. O da dubl edir. Düşəndi. Neftçinin niyyətində isə daha bir dəyişiklik olacaq. Oyunda sonuncu dəyişiklik olacaq. Turan Vəlizadə
2001-ci il təvəllüdlü Turan Vəlizadə meydana çıxmağa hazırlaşır 33 nömrəli futbolçu. Out Sumqayıtın. Bunlar Mustafayev, Rəhim Sadıqov. Əmir Ağayev, Rəhim Sadıqov, Amil Yunalov və 2-4. 2-4 Sumqayıt son saniyələrdə, son dəqiqələrdə vurulan qollar, buraxılan qollardan birinin əvəzini çıxır Amir Yunalov. İstənilən oyunu göstərə bilmirdi. Diqqətli izləyin burada Rəhim Sadıqov artıq zərbə anı nazirliyində. Əmir Ağayev ilə Rəhim Sadıqov yaratdılar bu epizodu. Əmir Ağayevin ötürməsindən sonra Amil Yunalov son zərbəni vuran vurur.